hansı müharibə baş verirsə versin, onun dini konteksti var. 10 il bundan önce, 100 il bundan önce, 500 il bundan önce baş verən müharibələr öyle veya şöyle mütləq dinlə bağlıdır, dini məzmunu vardır. Ama onu müharibəni təşkil edən, aparanlar başqa cür maskalayarlar, başqa cür adlar qoyarlar, variasiyalar düşünərlər. Hindistanla Pakistanın arasında da sivilizasiya, din davası gedir. Çünki məhz dini xətt üzrə bölünüb Pakistanla Hindistan 1947-ci ildə. Müsəlmanların çoxluğu Pakistana, Hindusların çoxluğu isə Hindistana yığışdılar. Yəni burada da bu dövlətlərin ikisi də dini kontekstdə yaranıblar. Bugün İudaizm İslam'a qarşı vuruşur Fələstində, Yaxın Şərqdə. Bugün İran adında bir rejim, Şiəlik adında bir kamuflyajla yerde qalanlara qarşı vuruşur. Çünki öz inqilabın ixrac etmək istəyir. Bugün ermənilər xristiyanlıqdan İslam'a qarşı istifadə etmək istəyirlər. Və Türkiyə, Yaxın Şərqdə yeganə dövlətdir, Türk dövləti olaraq ki, türlüyün, şərqiliyin, şərqin və qərbin sivilizasiya olaraq kəsişdiyi bir nöqtədə həm də İslamın dayağıdır. Yəni, bunun haqqında çox geniş danışılmalıdır. Vaxtımız ona imkan vermir. Pakistanla Hindistan arasındakı qarşı durmanın bugünkü memarları Rusiya ilə İsraildir. Hindistan hər zaman İsrailinə birlikdə olubdur Pakistana qarşı. Bəlkə hörmətli dostlarımız, tamaşaçılarımız bunu bu vaxtda məlumatlı olmazlar. 1947-ci ildən bu günə qədər İsrail Hindistanın yanındadır Pakistana qarşı. Birinci ona görə ki, Pakistan Türkiyə ilə birlikdədir. Bu yüzillərdir gedən bir dostluqdur, qardaşlıqdır. Pakistan və Türkiyə, Pakistan və Azərbaycan gerçək qardaşdır. Yəni bu mənəvi qardaşlıqdır. Bu hesabata girən qardaşlıq deyil. Rəqəmlə ölçülən, ticarətlə ölçülən məsələlər deyil. Və İsrailin Mossad təşkilatı hər zaman Pakistanın əleyhində, yəni bizim və Türkiyənin qardaşı, dostu olan Pakistanın əleyhində Hindistan tərəfinə fəaliyyət göstəribdir. Digər tərəfdən Hindistan İsraildən ən çox silah alan dövlətlərdən biridir, birincisidir. 1971-ci ildə Bangladeşin, yəni Şərqi Pakistanın, Qərbi Pakistanın ayrılmasında Mossad təşkilatı, İsrail'e Mossad'ı çox aktiv iştirak edibdir. Və s. və ilaxır. Və bugün Yaxın Şərqdə Netanyahu hakimiyyəti, Yahudi xalqı yox. Yahudi xalqı bizim üçün dost və doğma bir xalqdır. Netanyahu hakimiyyəti bugün Qəzza zolağını bombalayır, Suriyanı bombalayır, Livanı bombalayır, Yemeni bombalayır. Birləşmiş Ştatları Amerikanın, Birləşmiş Ştatları İranın əleyhində müharibəyə sürülməyə çalışır. Birləşmiş Ştatları Türkiyənin əleyhində nivelirləməyə çalışır. Türkiyəni dominantlıq edə biləcək gücdən salmaq istəyir. İsrail isə Yaxın Şərqin ağasına çevirmək. Ərəblər zaten paramparçadılar. Kim müqavimət göstərə bilər İsrailin bu planlarına? Türkiyə. Türkiyə kiminlə bağlıdır? Azərbaycanla, Pakistanla. Pakistan bir də kimin müttəfiqidir? Çinin. Hindistanla Çinin arasında nə var? Ərazi mübahisəsi var, düşmənçiliyi var. Baxmayaraq ki, ticarət əlaqələri var, amma mübahisələrdə qalmaqdadır. Digər tərəfdən də Kəşmir, hansını ki, ətrafında müharibə gedir, savaş gedir, 3 nüvə dövlətinin arasında mübahisələndirilir. Çin oranın 10%'ni tutub, 60%'ni Hindistan tutub, 30% isə Pakistanın nəzarətindədir. Və belə vəziyyətdə Rusiya nə istəyir? Türkiyə Yaxın Şərqdə güclənməsin,
Türkiye'nin başı karışsın, fikri Pakistan'ı müdafaa etmeye geçsin, Suriye'deki məğlubiyyətin əvəzini çıxsın. İsrail nə istəyir? Suriyanı parçalasın və Suriyanın Kürtlər yaşayan ərazisindən, İraqın Kürtlər yaşayan ərazisindən, İranın Kürtlər yaşayan ərazisinə bir Davud dəhlizi deyilən bir dəhliz açsın. Suriyanı ümumiyyətlə ərazi bütünlüyünü parçalasın. Türkiye üçün fövqəladə əhəmiyyətli olan Suriyanın Türkiye'nin nəzarətinə keçməsinə imkan verməsin və bu kontekstdə Netanyahu Birleşmiş Ştatların administrasiyasına təzyiq etmeye başladı. Ve Birleşmiş Ştatların prezidentinin milli təhlükəsizlik məsələləri üzrə köməkçisi Mike Waltz Netanyahu'nun lobbiçisiydi. Onun bütün sözlerin o pıçıldayırdı Donald Trump'ın kulağına. Donald Trump da anlayırdı ki Türkiye'ye karşı müharibə, Yaxın Şərqdə müharibə, İran'a karşı müharibə Birleşmiş Ştatların planlarına daxil değil ve bu en tehlikeli bir addımdır. Netanyahu ile Putin'e ise müharibəni dayandırmaq siyasi ölüm sayılır. Bunlar ikisi de divarla velosiped sürən o sirk ustalarına benzeyirler. Duran kimi yıkılacaklar. Bunlar mütləq onu devam ettirməlidirlər. Ona göre de Netanyahu her yeri bombalayır, hiçbir netice alabilmir. Ama kütləvi şekilde qətillərə gedir. İstəyir ki, neyin hesabına olursa olsun, Türkiye ile de İran'la da müharibə başlasın ki, Amerika bu müharibəyə qarışsın. Amerika'nın prezidenti de bu planları çok güzel anladığı için Waltz'ı işten çıkarttı. May ayının birinde. Ondan sonra Netanyahu'nun Azerbaycan'a səfəri təxirə salındı. Ondan sonra bir gün sonra Donald Trump Türkiye prezidenti Cenab Erdoğan'a telefon açtı ve dedi ki o danışıktan sonra biz Qəzza meselesinde, Suriye meselesinde, Rusya-Ukrayna meselesinde müzakere ettik ve ben Türkiye'nin prezidentini davet ettim Washington'a. Çünkü Türkiye Rusya-Ukrayna müharibəsinin durdurulması meselesinde rol oynamalıdır. Öz sözün demelidir. Neden deyir bunu Donald Trump? İndi bugün Avrupa'da iki nəhəng ordu vardır. Biri Ukrayna ordusudur, biri Türk ordusudur. Türkiye'nin ordusu 1 milyon nəfərlik quru ordu, döyüşkən ordu, aktif ordu, 800 binlik ordu Ukrayna'nın ordusu. Rusya, Türkiye'nin Ukrayna'nın ərazi bütünlüğünü bir mənalı şekilde dəstəkləməsindən çox narahattır. Ukrayna'nı təkləmək istəyir. Sözümüzün, söhbətimizin əvvəlində Rusiyanın etdiyi adımlar barədə danışdıq. Ona göre de bunlar diğer taraftan da Hindistan'la Pakistan'ın arasında bu karşı durmanı salıp dünya müharibesine gedilsin. Çünkü Putin müharibə arayalı ve Netanyahu müharibə arayalı ne kadar güclənsə bunların bir o kadar xeyrinə olacaktır deyip bu adımları atırlar. Ama Hindistan qələbə çala bilər mi bu Pakistan'la karşı durma? Qətiyyən yox. Ona göre ki Hindistan'ın Pakistan'ın arkasında Çin var. Pakistan'ın arkasında Türkiye kimi qüdrətli bir dövlət var. Pakistan'ın yanında Azerbaycan var. Diğer taraftan da Hindistan'la Çin'in müharibəsi, Pakistan'la Hindistan'ın müharibəsi, Hindistan-Çin müharibəsinə çevrilə bilər ki, bu bütün dünyanın yarı əhalisinin yaşadığı o regionu kan varnasına çevirer. Birleşmiş Ştatların bir kəlməsinə bağlıdır Hindistan'ın özünü necə aparacağı. Hindistan Rusya'dan da silah alır, İsrail'den de silah alır. Herkes bilir ki İsrail, Hindistan, Pakistan müharibəsinin çıxmasında maraqlıdır. Ama bunda Amerika maraqlı değil, Türkiye maraqlı değil, Çin maraqlı değil. Üstelik de Hindistan anlayır ki eğer geniş əməliyyatlara gedilsə, burada ölen insanların sayı milyonla olacaktır. Nüvə müharibəsinə gedilsə dünyanın 50% əhalisi qırılar orada. Ona göre de indi bu başlanılan oyun Putinizmle Netanyahu rejiminin başladığı oyun tezliğine sönecektir. Pakistan'la Hindistan arasındaki bu çatışma böyle müharibəyə çevrilmeyecektir.